Ol Azərbaycan Gənclər Hərəkatı yeni öz missiyasının öhdəsindən uğurla gəldi. Başqalarından seçilən bu gənclər bu dəfə də fərqliliklərini ortaya qoydular. Uşaq evlərinin balaca sakinlərini özləri ilə şəhərə gəzintiyə çıxaran olçular onlara gözəl bir gün yaşatdılar. Əvvəlcə zooparka aparılan uşaqlara, sonra restoranların birində nahar yeməyi verildi. Biz yeni günəşlidə yerləşən iki saylı uşaq evindən uşaqları gətiririk zooparka. Zooparkda onlarla gəzirik, ünsiyyətdə oluruq. Sonra bir yerdə nahar eləyirik, nahardan sonra isə bir yerdə Bakı bulvarında gəzintiyə çıxırıq. Məqsəd bundan ibarət ki, yenə onlar cəmiyyət içərisinə çıxsın, əvvəla bizlə ünsiyyətdə olsunlar, sevinsinlər, biz onlara nəyisə bəxş eləyək, sevinci hisslər bəxş eləyək. Ümumiyyətlə, cəmiyyətlə ünsiyyətdə olsunlar ki, görsünlər ki, bunlar doğrudan da bu cəmiyyətə lazımdırlar və daha da xeyirli olması üçün gözəl təhsil almalıdırlar və gözəl tərbiyə olunmalıdırlar. İnternat məktəblərində böyüyən bu balacalar isə sevincin əsl dadını yaşayırdılar. Onlar da söz verdilər ki, böyüyəndə özlərindən balacalara daim qayğı göstərəcək, onların qeydinə qalacaqlar. Kömək edəcəm, onlara baxacam da. Balacalara sən də kömək edəcəksin? Bəli. Əziz tamaşaçılarımız, sabah bu balaca qızcığazın Vəfanın ad gündür. Vəfa neçə yaşın olur? 11. 11. Bax, belə demək mümkünsə, bugünkü gəzinti də Vəfanın ad gününə bir hədiyə oldu. Biz də səni təbrik edirik, Vəfa. Çox sağ ol. Sənin adın nədir? İmran. İmran, sən neçə yaşın var? 12. 12 yaşın var, ay İmran. Çox sevinirsən bugünə. Gəzintiyə çıxdınız, gəldiniz, dostlar tapdınız yeni. Bəli. Sən də böyüyəndə öz balaca dostları və yəqin ki, balacalara belə qayğı göstərəcəksən. Sən nə edəcəksən onlar üçün? Nə lazımdır, kömək eləyəcəm hamısına. Görüş boyu gənclər uşaqlarla sıx ünsiyyət qurdular. Axı onların dünyasına bələd olmaq asan deyil, bəlkə də ən yaxın adamları elə bizlərik. Bizlə ünsiyyətdə olurlar, özləri ilə üstbəz şənlənirlər burada. Biz onlara bir sevinç bəxş edirik, onlar bu sevincə möhtaclar, onlara lazımdır o. Biz onlara gələk hər cür addımda təkcə maddi kömək etməyək, həm də manəvi də kömək eləyək. Onlar hər yerdə bizim dəstəyimizi görməlidirlər. Necə də olsa sevinc duyğuları sözsüz keçirdirik. Çox istedadlı uşaqlar var, heyfslənirik. Üzdüm, adamın ürəyi sıxılır biraz onları görəndə. Amma necə də olsa, mən ümid eləyirik ki, inşallah onların gələcəyi parlaq olacaq.